Bismillahir Rahmanir Rahim. Ötən sayımızda qeyd elədik ki, Nehsül Bəlağədə 51-ci namə Hzrət Əli əleyhissəlamın öz oğlu İmam Həsən əleyhissəlamı -əl ünvanladığı nəsihətlərdən ibarət olan bir namədir. Qeyd elədik ki, namənin mətnilə tanış olmamışdan qabaq namə ilə bağlı bir sıra məlumatlar əldə eləməyimiz məqsədə uyğun olar. Baxın əzizlər, adətən rəsmi namələr yazılarkən namədə onu yazanın və ünvanlanan şəxsin adı qeyd olunur. Məsələn, Əli ibn Əbi Talib tərəfindən Həsən ibn Əliyə olan məktub. Amma adı çəkilən namədə, yəni 51-ci namədə Həzrət başqa cür addım atır. Ad əvəzinə tərəflərin xüsusiyyətlərini qeyd eləyir. Ad çəkmir, nə öz adını çəkir, nə İmam Həsən əleyhissəlamın adını. Onların əvəzinə öz xüsusiyyətlərini və bir də İmam Həsən əleyhissəlamın xüsusiyyətlərini qeyd eləyir. Oxuyarkən özünüz də müşahidə edəcəksiniz ki, həzrətin naməyə bu cür start verməsi qəlblərə nə qədər müsbət təsir bağışdırır. Eşidən, oxuyan Hər bir qafil şəxsi necə qəflətdən oya da bilər. Hazratin bu nəsihətləri necə də ürəy yananlıq və xeyirxahlıqla yazdığı çox rahatlıqla hiss olunur. Əgər bu nəsihətləri diqqətlə oxuya bilsək və üzərində düşünə bilsək, bir imamın digər imama Bir Allah höccətinin digər Allah höccətinə ünvanladığı bu dəyərlik əlamlardan maksimum yararlanma şansı əldə etmiş olarıq. Təsəvvür eləyin ki, ata Hz. Əli əleyhissalam kimi dəyərli bir ata, oğul da İmam Həsən əleyhissalam kimi dəyərli bir oğul ola, heç şübhəsiz ki, elə bir ata belə bir oğula edilməsi lazım olan ən dəyərli nəsihətləri eliyəcək. Təkamül zirvəsini fəth eləmək üçün əhəmiyyət verilməsi ehtiyaz duyulan heç bir nüans fikrindən yayınmayacaq yaxud da deməkdə heç bir xəssisliyə yol verməyəcək. Bu cür olan təqdirdə bu naməni tam arxayınlıq, könül xoşluğu və sevə-sevə diqqətlə oxumağın yeri var. Elə bilərəm namənin xüsusiyyətləri ilə bağlı bu qədər kifayətlənmək olar. İnşallah Gələn sayımızda namədəki nəsihətləri oxuyub qısa izah eləmək ümidi ilə Allahdan hamımıza müvəffəqiyyətlər diləyirəm. Assalamu alaykum və rahmetullah və bərəkatu.